Nazirliyin fəaliyyətində müəyyən nöqsanlar olub ki, bu proseslər yaşanıb təbii ki. Yeniləmək istədiyiniz nədir və nəyə nail ola bilmisiniz? Yəni, mən problem nöqsan sözünü həmişə qaçıram. Ora gediş xüsusi ikamiz Zeynallıya görə idi, yoxsa elə siz bütün idman zallarına belə gedib baxış keçirirsiniz? Mənə kim dəvət edirsə, o elə bir zallarına böyük məmnuniyyətlə gedərim. Şəxsi bir sualım da olacaq. Məsələn, nazir olaraq təhsildən danışmışkən, nazir öz övladlarının gələcək təhsilini Azərbaycanda görür, xaricdə görür. Salam, hər vaxtınız xeyirli olsun. Üzbə-üz verilişinə baxırsınız. Qonağımız Gənclər və İdman Naziri Fərid Qayıbovdur. Fərid, mən xoş gördük sizi. Hər vaxtınız xeyirli olsun. Xoş gördük. Bir iliniz tamam oldu bu vəzifədə, fəaliyyətinizlə bağlı. Azərbaycan idmanının mənzərəsi bir ildir bu vəzifəni icra eləyən nazir olaraq necə görünür sizə? Of, bir balaca çətindir qiymət vermək və ya mənim tərəfindən. Amma biz bu ildə çalışdıq ki, ilk öncə İdmanın vəziyyətini araşdıraq və bilirsiniz ki, bir neçə olimpiya oyunlarından sonra idi və bir neçə federasiyalarda seçkilər vaxtı gəlmişdi və seçkilər oldu, dəyişikliklər oldu. Bir neçə federasiyalarda rəhbərlik dəyişdi. Hətta ləğv elədiyiniz federasiyalardı? Bəli, federasiyaların statusuna biz baxmağa başladıq, yenidən baxmağa başladıq, çünki 100-ə yaxın federasiya var idi və bəzən eyni idman növü üzrə bir neçə federasiyalar var idi və təbii ki, biz bu prosesləri də davam etdirdik. Hələ də davam edir o proseslər. Yəni, artıq 20-dən artıq federasiyanın statusu təsdiq olunub və bir o qədərində statusu hal-hazırda dayandırılıb, belə deyək. Federasiyalarla bərabər müəyyən qərarlar qəbul etməyə çalışdıq. Təbii ki, bu illər ərzində düşünürəm ki, yaxşı səmərəli işlər olunubdu. Lakin gördüyümüz işlər də vardı ki, hansılar ki, bir balaca çatdırmamışıq. Onlara da biraz vaxt tələb olunur. Planlarımız əslində çoxdur. Əsas odur ki, yaxşı belə bir sağlam abuhava var və hamı bərabər çalışır. Siz elə qeyd elədiniz gördüyünüz işlər, hətta çatdıra bilmədiniz məqamlar, amma yadımda ki, Cənab Prezident sizi qəbul eləyəndə təyinatınız dönəmində, gündə tapşırıq vermişdi məhz ki, bəzi nöqsanlar var, ciddi araşdırın. Siz araşdırdınız. Nöqsanlar nədir əsas etibar? Nəyə deyə bilərsiniz? Bəli, idman daima Cənab Prezidentin diqqətindədir. Bilirsiniz ki, həm də Olimpiya Komitəsinin prezidentidir Cənab Prezident və bu illərə yeri gəlmişkən Olimpiya Komitəmiz, Milli Olimpiya Komitəsinin 30 yaşı tamam olur və bunların 25 ilini Cənab Prezident rəhbəri eləyir Olimpiya Komitəsinə. Mütəmadə olaraq tapşırıqlar verilir. Həm bu federasiyalarla işlə, bilirsiniz ki, onlar hamısı ictimai birliklərdir. Amma idman siyasətini biz müəyyənləşdiririk. Dediyim kimi, onlarla işlərdir. Bundan sonra Gənclər İdman Nazirinin müxtəlif qurumlar var. Bilirsiniz, Olimpiya kompleksləri var, digər idman qurumları var. Uşaq Gənclər İdman məktəbləri var, dispanserlər var. Yəni, müxtəlif qurumlar daxildir naziriyə. Onların işini optimallaşdırmağa çalışırıq. İndi işlər gedir. Deyə bilmərəm ki, bütün istədiyimiz işləri görmüşük. Amma qeyd etdiyim kimi, bir balaca zaman baxımından, yəni bir il ərzində birdən-birə bütün işləri, yəni istədiyimiz kimi görmək mümkün deyil. Cənab nazir, sizin qeyd etdiyiniz məsələlər var, düzdür, tam nöqsanları açıb demək də belə çətin olur, mən anlayıram sizi də. Amma belə deyək, nazirliyin fəaliyyətində müəyyən nöqsanlar olub ki, bu proseslər yaşanıb təbii ki. Yeniləmək istədiyiniz nədir və nəyə nail ola bilmisiniz nazirlik olaraq? Mən artıq nazirliyin fəaliyyətinə toxunmaq istəyirəm. Yəni, mən problem nöqsan sözünü həmişə qaçıram, mən onlara çətinlik deyirəm. Hı-hı. Çətinliklər var, təbii ki, biz onları bilirik, görürük. Bəzən indi sosial şəbəkələrdə bizi tənqid edirlər bəzi şeylərə görə. Bəli. Amma bəzən o tənqidlər də əsassızdır. Yəni, təəssüflər olsun ki, son zamanlar yəni, yoxlanılmamış məlumatlar kim istəyirsə yaza bilir. Ona görə, yəni, açıqlamaq deyəndə ki, yəni, çətinliklər, yəni, göz qabağında olan çətinliklər var. Amma hər bir işin öz səbəbi var. Mən deyə bilmərəm ki, belə katastrofik belə bir şeylər baş verib, amma qeyd etdiyim kimi, yəni hər şey müasirləşir və yeni müasir tələblər var da. Məsələn, Olimpiya komplekslərinə gəldikdə
Deyək ki, bizim Olimpiya kompleksimiz var, 20 il bundan öncə tikilibdir. Bəli, bəli. Təbii ki, o müasir standartlara cavab vermir və orada hansısa dəyişikliklər eləmək lazımdır. Bundan sonra açıq etiraf edeyim ki, kadr çatışmamazlığı var və onun üzərində də çalışırıq. Yəni, nəinki bu idarəçilikdə, ümumiyyətlə, bir çox idman növlərində məşqçilik kursları keçirmək lazımdır, hakimlik kursları. Yəni bu bütün bu məsələlərlə bağlı həm federasiyalardan, həm bizim o nazirin əməkdaşlarından bizim mütəmadi olaraq yəni görüşlər keçirib, planlarımız və layihələrimiz var. Yəni düşünürəm ki, işlər gedir. Yəni mən çox razıyam. Həm bizim əməkdaşlarımız düşünürəm çox yaxşı işləyirlər, çalışırlar. Həm də federasiyaları qeyd etdiyim kimi. İdmançıları əsas narahat eləyən məqam nə idi ki, siz nazir təyin olunuz və təbii ki, qəbullarınız olub, görüşüblər. Ən çox təbii şikayətlər ola bilər, müraciətlər çoxdur. Amma bu müraciətlərin içərisində prioritet olan məqam nədir ki, siz üstünlüyü ona verirsiniz ki, gəlin bugün bu sahəni inkişaf elətdirək, daha sonra digərlərini davam elətdirərik. Düşünürəm ki, idmançı üçün ən vacib məsələlərdən biri onu məşqçilər üçün şəraitin yaradılmasıdır. Və Azərbaycanda günləri həm paytaxtda, həm də regionlarda idman qurğuları, çoxlu sayda idman qurğuları var. Harada ki, idman üçün hər cürə şərait yaradılıb. Milli komandalara gəldikdə bir çox idman növünün öz bazalı, idman bazaları var. Sonra bizim o elə milli gimnastik arenamız, su idman sarayı, sonra atıcılıq kompleksi. Yəni, bütün müasir standartlara cavab verirlər. Belə bu komplekslər dünyada bəlkə bir 5-10 ölkə arasında, 5-10 ölkədə mövcuddur. Yəni bu artıq o deməkdir ki, yəni bu şərait var, yaranılıb. Nələr idman növləri var ki, açıq etiraf eləyək ki, orada da məşqlər üçün şəraitin yaxşılanmasına gərək var. Ondur ki, biz üzərində çalışırıq. Yenə də qeyd etdim ki, birdən-birə alınmayacaq. Mən hər şeyin öz səbəbi var. Amma işlər gedir, ya İdmançılar üçün şərait yaradılıb, yarışlara gedə bilirlər. Və elə bu son nəticələr də onu göstərir ki, bu yəni şəraitlər yaradılmasaydı, yəni nəticələr də təbii ki olmazdı. Siz gənclər və idman naziri vəzifəsini daşıyırsınız. Nə qədər gənc var Azərbaycanda siyahı? 25%. 25%-a yaxın gəncimiz var. Gənclər ümumiyyətlə 14-29 arası. Yəni bu yaş qrupudur, 14 yaşından 29 yaşa qədər. Həm idmançılar, həm gənclər və burada eyni zamanda bu bir istiqamətdə istəyirəm sizdən soruşum. Gənclərlə bağlı hansı çətinliklər var idi sizin dediyiniz kimi? Problem demək istəmirəm. Çətinliklər və narahatlıq var idi. Sizin yanaşmanızdan yaxınlaşmaq istəyirəm. Və siz nəyə orada aradan qaldırmağa cəhd edirsiniz? Və nail ola bilirsiniz? Biz çox belə maraqlı bir sahədir, gənclər sahəsi. Yəni, bilirsiniz, bizə çox gənclər müraciət edirlər. Hər bir sahədə çalışan gənclər və həm mədəniyyət sahəsində çalışan gənclər, ümumiyyətlə, müxtəlif sahələrdə olan və hamı da gəncdir. Və biz, mən ilk gələndə öncədən fikirləşirdim, okey, yəni bu mədəniyyət naziri də var, ora müraciət edirlər. Amma deyir ki, biz də gənc idi, yəni onun üçün müraciət edirik. 300-dən artıq gənclər təşkilatı var Azərbaycanda. Bundan sonra bizim... Qənaət bəxşdir o təşkilatların fəaliyyəti. İndi gələcək ona. Ondan sonra gənclər evlərimiz var. Onu da deyə bilərsiniz qənaət bəxşdir yoxsa yox. Çünki iradlar var. Siz yenə də qeyd etdiyim kimi bir çox şey müasirləşir. Biz gənclər evlərinə getdikdə bəzi dərnəklər, biz də görürük ki, o dərnəklər artıq müasir gənclər üçün maraqlı deyil. Və ona görə biz araşdırırdıq ki, həm bizim o regionlarda, həm paytaxtda gənclərə nə maraqlıdır, hansı maraqlı sahələr və ümumiyyətlə, bu hansı problemlər var, yəni problemlər haqqında da bilir. Çünki biz regionlara gedirik, region gənclərlə də görüşürük və onlarla bu çətinliklərdən danışırıq. Yəni, nə istəyirlər, əsas nə problemlər var. Və o problemlərin üzərində, çətinliklərin üzərində biz çalışırıq, o layihələrimizi quraq. Yəni, yeni layihələrimiz bizim o araşdırma, araşdığımız o və nəticə çıxartdığımız bir o nəticələrin üzərində qurulubdur.
Yeni layihələrimiz çoxdur, xüsusən də bu region gənclər üçün biz artıq başlamışıq. Biz düşünürük ki, məsələn birini deyə bilərəm sizə ki, buyur, məsəl üçün region gəncləri düşünürük ki, bu gənclər evləri vasitəsilə IT sahəsində onlara bir dəstək olaq. Yəni o çünki bu onlara dəstək olacaq ki, həm regionda o sahədə biraz mütəxəssis olsunlar və bu təbii ki, həm iş yerlərində, həm də evdən də çalışa bilərlər, müəyyən işlər götürə bilərlər. Onlardan biz məlumat alırıq, yəni o məlumatların əsasında çalışırıq və həm də araşdırmalar var, araşdırmalar da keçirmişik biz. Onun əsasında bu layihələri çalışırıq. Sualımı təkrar edəcəm, 300-dən çox gənclər təşkilatının fəaliyyətə qənaət bəxşdirmi sizin üçün? Onlarla da görüşürük, onlarla da görüşürük. Bəzilərin sözün açığı baxın, biz o işi gənclərlə işi tək qura bilmərik. Yəni qeyd etdiyim kimi biz siyasəti müəyyənləşdiririk və biz şərait yaratmalıyıq və çalışırıq o şəraiti yaradaq. Gənclər təşkilatları da o necə həyata keçirməlidirlər. Onlar da layihələrlə çalışırlar. O layihələrə də grant istəyirlər. Yəni biraz dairə kimidir. Hər şey bir-birindən asılı olandır. Amma biz həmişə danışanda deyirik ki, yəni gözləməyin də ki, yəni kimsə gətirib sizin qarşınıza nəsə qoyacaq. Siz özünüz də çalışmalısınız, axtarmalısınız. Burada zaten məqsəd qrant əldə etməkdir, birinci tərəfidir ki, pul olsun, biz iş göstərək. Amma onların hamısı qeyri hökumət təşkilatlarından da söhbət gedir orada. Hətta sizinlə bağlı narahatlıq yaradanlar var. Daha sonra müraciət edirlər ki, bizim tələblərimizə razı deyillər filan. Mən belə başa düşdüm ki, siz onları daha çox incələməyə başlamısınız. Yəni grantlarda dayanmaq istəməzdim çünki o elə bir şeydir ki, o şəxsən mənim tərəfimdən deyildi, yəni komissiya tərəfindən. Təbii şübhəsiz, mən sizdən fərdi olaraq demirəm, nazirlik olaraq bu məsələ. Nazirlik olaraq. Bəli, amma yenə də qeyd etdim ki, elə şeylər var ki, yəni biz məsələn gənclərlə görüşürük və soruşuruq da, yəni nə çətinlikləriniz var? Bəzən elə çətinlikləri məndən istəyirlər ki, yəni o sualları mən istəyirəm. Mən qayıdıraq ki, biz onlara ki, axı siz bunu bizsiz də eləyə bilərsiniz. Məsələn, yəni niyə bir cəhd eləməmisiniz? Hansıdır məsələn, birini deyərdiniz. Çox olur. Yəni bir də görürsünüz bir regiona gəlir gənclər deyir ki, mən məsəl üçün, qəbula gəlirlər yəni regionlarda. Deyirlər ki, bəs məsəl üçün mən işləmək istəyirəm. Amma elə olub ki, biz qəbul keçirdiyimiz eyni binada orada iş elanı var idi. Birisi, yəni o gənc üçün iş elanı var idi, o istədiyi bir şey üçün. Amma onu görmür də. Yəni görmək üçün nə etməli? Bizim layihələr var. Gəlirlər bəzi gənclər deyirlər ki, biz filan şey istəyirik. Biz axı o layihə var, bilirsiniz o layihə haqqında. Biraz axtarmaq lazımdır. Biraz axtarmaq lazımdır, biraz araşdırmaq lazımdır. Siz regiondan danışdınız, bir qədər öncə danışanda qeyd etdiniz ki, regionda danışırsınız, görüşləriniz var, oradakı gənclər nə istəyir, onunla məşğulsunuz. Yaxşı, regiondakı gənclər nə istəyirlər ki, siz onlara bax onu verməyə artıq belə deyim, vermək deyəndə bir qədər belə yəni bəxş eləmək yox, ən azı o şəraiti yaratmaq ki, bəli, regiondakı gəncin arzusu budur. Biz də nazirlik olaraq bunu eləyəcəyik. Yəni, adi, normal bir şeylər istəyirlər, onlar da inkişaf istəyirlər. Amma, məsəl üçün, deyək ki, biz paytaxtla digər şeyləri müqayisə eləyə bilməliyik də. Təbii ki, paytaxtda olan şərait digər şəhərlərdən fərqlənir. Şəhərlərdə olan şərait kəndlərdən fərqlənir. Və bu tək Azərbaycanda deyil də, yəni dünyanın hər yerində belədir. Və təbii ki, daha da çox imkanlar, şəraitin yaradılmasını xahiş edirlər. Ümumiyyətlə, o hər bir regionun xüsus olan yəni problemlər haqqında spesifik problemlər bilirsiniz ki yəni onlar da biz çalışırıq bərabər. Ən çox hansı region sizi narahat edib belə deyək yaxşı. Ən çox problemli olan region hansıdır ki cəhd edirsiniz ki heç olmasa bunu bu regionda bu rayonda biz bu məsələlərdən qaldırıq. Daha qlobaldır. Mən onu yəni deyə bilməyəcəm. Yəni elə bir şey yoxdur. Yəni hansı regionda nəsə daha çox problem var ya yəni standartdır yəni. Yenə də qeyd etdiyim kimi yekinəsək gedir. Elə şeylərdir, elə bir çətinliklərdir ki, bilirsiniz, o dünya hər bir yerində var da. Yəni heç kim deyə bilməz ki, hardasa yəni ideal bir cəmiyyət var. Heç zaman demirəm ki, bizdə hər şey idealdır. Var və təbii ki, olmasa biz onda nə üçün biz çalışacağıq? Həmişə biz çalışacağıq ki, yaxşılığa doğru işləyək. Yəni, bunu mən düşünürəm ki, normal bir şeydir. Sizin mediada bir müsahibəniz olmuşdu ki, bir sual vermişlər sizə ki, Azərbaycan futbolunun inkişafının səviyyəsi nə zaman artacağını gözləyirsiniz, demişsiniz, bilmirəm. İndi necə, fikriniz dəyişib, yoxsa yenə o fikirdə qalırsınız?
Futbol yani bütün dünyada bilirsiniz en popüler idman növüdür. Ve tabii ki en çok mənə verilen suallar futbolla bağlıdır. Tabii ki biz bilirik neden söhbət gedir. Yani hansı çətinliklə bir Azərbaycan futbolunda var. Həm Azərbaycan çempionatında, həm milli komanda. Çalışırıq futbol federasiyası ilə sırx əməkdaşlıq edək, onlara dəstək olaq, köməklə edək. Yəni bu, belə deyək ki, vəziyyət daha da yaxşılaşsın. Amma burada söhbət stadionlardan gedir, söhbət klublardan gedir. Yəni kifayət qədər burada çətinliklərimiz var. Həmişə, yəni mən bəlkə bir son 10-15 ildə mən ancaq eşidirəm ki, uşaq futbolunun inkişafı. Yəni uşaq futbolunun inkişafı necə olmalıdır? Kim onu tətbiq eləməlidir? Ümumiyyətlə, nətər olacaq? Bugünləri biz hansı futbol klubunda, yəni akademiyalardan danışa bilərik ki, futbolçu yetişdirsinlər? Yəni kifayət qədər burada çalışacağımız bir mövzular var və onu da edirik. Amma birdən-birə təbii ki, bunlar alınmayacaq. Yəni bu da bizdən asılı, yəni ümumiyyətlə yaranmış şəraitdən asılı olan bir şeylər deyil. Yəni biraz vaxt tələb edir. Sosial şəbəkədə biz görürdük. Sonra siz getmişsiniz idman zalına, baxış keçirmişsiniz. Söhbət Kamil Zeynalın idman zalından gəlir. Ora gediş xüsusi Kamil Zeynallıya görə idi, yoxsa elə siz bütün idman zallarına belə gedib baxış keçirirsiniz? Mən istəyərdim ki, elə zalların sayı çox olsun və mən gedərəm. Mənə kim dəvət edirsə, o elə bir zallara mən böyük məmnuniyyətlə gedərəm. Qurban Qurbanov da idman zalı açmışdı və mən çox sevinirdim ki, Qurban Qurbanov qazandığı pulu elə idmana yönləndirdi. Kamil Zeynallı da idman zalı işlədir və bu idman zalında kifayət qədər həm gənclər, ümumiyyətlə insanlar gəlir. Bu da yəni idmanla məşğul olurlar. Mən istərdim ki, Kamil Zeynalı ikinci zalda açsın, üçüncü zalda açsın. Dəvət eləsin, mən gələrəm. Nəyə ki, Kamil Zeynalı. Yəni, mən kim dəvət edibsə elə bir zalın açılsın, böyük məmuniyyətlə mən gedərəm. Mən istəyərəm ki, bu əslində çox gözəl bir şeydir. Və bir məqam da maraqlıdır. Məktəblərdə idman dərsləri ki var, keçilir. Bu düzdür, Təhsil Nazirliyinin nəzarətində. Amma burada idman adı var və sizin Nazirlik olaraq bu uşaqlıq yaşından idmana olan bağlılığı, sevginin formalaşması məktəbdən gəlir zaten, təhsildən gəlir. Bu prosesə necə nəzarət etmək demirəm, amma ən azı müdaxilə etmək, o məsələlərə nəzarətdən kənar da olsa yaxşı bir töhfə vermək istiqamətində planda var mı belə bir məsələ? Var və biz həmkarımla bir neçə dəfə görüşmüşük və bu haqda çoxlu söhbətlər etmişik. Müxtəlif planlarımız var, müzakirə edirik mütəmadə olaraq. Şəxsi bir sualım da olacaq. Məsələn, nazir olaraq təhsildən danışmışkən, nazir öz övladlarının gələcək təhsilini Azərbaycanda görür, xaricdə görür? Mən istərdim ki, xaricdə oxusunlar. Yəni, səbəb o deyil ki, yəni, burada universiteti yoxdur ki, hansında oxuya bilərlər. Mən düşünürəm ki, son zamanlar bizdə irəliləyiş var o sahədə və bizim kifayət qədər yaxşı universitetlərimiz var. Və yaxşı da mütəxəssislər yetişdirirlər. Demirəm ki, çoxdur, hamısıdır, amma var. Amma mən istəyərdim ki, belə təcrübə üçün yəni xaricdə oxusunlar. Yəni imkanları olsa, yəni xaricdə oxusunlar, amma sonra qayıtsınlar da Azərbaycan. Qayıtsınlar mı? Və təbii ki, yəni mən düşünürəm ki, hər bir heç kim istəməz ki, oğladı xaricdə yaşasın. Mən düşünürəm ki, biz doğrudan da çox gözəl ölkədə yaşayırıq. Arzında ki, hər cür şərait yaradılıb, yəni inkişaf üçün. Və mən düşünmürəm ki, hansısa ölkədə, yəni baxın biz müqayisə eləsək, hər şey müqayisədən asılıdır. Sovetlərdə yaşayırdıq da, yəni bugünlər biz müqayisə eləsək 15 ölkədən. Mən deyə bilmərəm ki, Azərbaycandan yaxşıdır o digər ölkələr. Mən düşünürəm ki, Azərbaycan yəni liderlər sırasındadır 15 ölkə arasında. Yəni regiona baxsaq, region ölkələrinə baxsaq. Siz necə idmanla məşğul olursunuz? Son zamanlar alınmır, amma qayıdacağım. Hansı idman növündən çox? Yox, özüm üçün idmanla məşğul. Ha, adəsiz, adəsiz. Hər bir kəsin uşaqlıqda bir arzusu olur, mən filan peşənin sahibi olacağım. Sizin də arzunuz olub yəqin ki.
hansı peşəni seçmək istəyirsiniz? Amma bugün məsələn böyük bir sahəyə rəhbər. O əslində problemdir. Bax, çətinliklərdən danışırdıq. Təəssüflər olsun ki, gənclər gəlirlər, deyirlər ki, biz iş axtarırıq. Gənclər eləsi var gəlir, deyir ki, mən istəyirəm filan peşədə özümü sınayım. Amma oxuduğu fakültə tamamilə fərqli olub. Və mən düşünürəm ki, yəni biz onun üzərində də çalışırıq ki, bizim yəni məktəbi bitirərkən təəssüflər olsun ki, yəni biz onu görürük. Bir çox gənclər institut daxil olarkən yəni tam əmin deyillər ki, onlar o sahədə çalışacaqlar. Və bu doğrudan da mən burada bir qısa da olsa bir problem görürəm. Onun üzərində də çalışmalıyıq ki, bizim gənclərə dəstək olaq ki, onlar peşə seçimində, yəni ümumiyyətlə gələcəkdə kim, yəni sual olunan oldu ki, kim olmaq istədiyində, bəli, bəli. Yəni düzgün seçim etsinlər. Siz edə bilmirsiniz o seçimi? Yəni sizi narahat edir, baxıram o məsələ. Ya mən iqtisad üniversitesini bitirmişəm. Bəli. Magistraturanı da orada bitirmişəm. Sonra NEST sahəsində çalışırdım, amma iqtisadçı kimi çalışırdım. Amma üstəmişsiniz o sahəyə gəlmiş. Həyat məni idmana gətirdi. Bilirsiniz, idman çox maraqlıdır. Yəni, mən federasiyada çalışırdım və mənim üçün çox maraqlı idi. İndiyənə kimi də maraqlıdır. İndiyənə kimi hər gün mən yeni bir şey öyrənirəm. Və insan gərək sevdiyi işlə məşğul olsun. Mən sevdiyim işlə məşğul olurum və mən həyatdan çox razıyam. Biz sizə uğurlar arzu edirik, Cənab Nazir. Müsahibə üçün də təşəkkür edirəm. Minnətdarım sizə. Çox sağ olun. Səmimi söhbətinizə görə. Çox sağ olun. Mən də sizə minnətdarım. Təşəkkür edirəm diqqətinizə görə. Sağ olun. Qonağımız Gənclər və İdman Naziri Fərid Qayıbov idi.